Kürt elmi ümumiyyətlə bizim eradan əvvəl ikinci belə deyək ki, əsildən bizə məlumdur. 16 yaşlı Murad Həsənov 8 ildir öz evində təhsil alır. Birinci sinifdən sonra xəstəliyi ona məktəbə getməyə imkan verməsə də o təhsili yarımçıq qoymaq istəməyib. Həndəsədir, biologiyadır, ingilis dilidir, Azərbaycan dili, ədəbiyyatı, yəni belə təhsilə keçilir. Və müəllimlərimlə, yəni sağ olsunlar, hər biri yəni vaxtı-vaxtında, gün-gündə yəni gəlirlər və dərslərini belə keçirlər. Fiziki qüsuru Muradın təhsilinə mənfi təsir etmir. Əksinə, o dərslərinə daha həvəslə və əzimlə hazırlaşır. Həm biz Muradı uşaqlarımıza nümunə göstəririk, həm evdə öz uşaqlarımıza, həm də məktəbdəki uşaqlara. Murad çox əzimkar, çox diqqətli, tələbkar uşaqdır. Baxmayaraq ki, məktəbə getmir, amma hamı kimi, bütün uşaqlar kimi səhər tezdən durur, dərslərini hazırlayır və müəllimlərinin yolunu gözləyir. Hazırda Şəkidə 18 yaşına çatmamış əlil uşaqların sayı 1371 nəfərdir. Onlardan 109 nəfəri Murad kimi evdə xüsusi təhsil alır. Evdə xüsusi təhsilə cəlb edilənlərdən 73 nəfəri fiziki, 36 nəfəri isə əqli qüsurlu olanlardır. Fiziki cəhətdən qüsurlu olan şagirdlər ümum təhsil proqramı ilə təhsil alırlar və onlar 9-11-ci sinifə kimi təhsillərini davam etdirə bilərlər. Əqli qüsuru olanlar isə xüsusi proqramla təhsil alır. Onların dərs saatları nisbətən az olur və bütün imtahanlardan azad edilirlər. Ümumiyyətlə, fiziki və ya əqli qüsurlu övladlarının evdə təhsil alması üçün valideynlər özləri maraqlı olmalıdırlar. Uşaq poliklinikasında həkim məsləhət komissiyasına müraciət etməlidirlər. Həkim məsləhət komissiyasının verdiyi göndəriş və diaqnoz əsasında yaxın məktəblərdən birinə evdə fərdi təhsilə cəlb edilir. Qeyd edək ki, ötən tədris ilində Şəkidə evdə təhsil almış şagirdlərdən 4 nəfəri 9-cu, ikisi isə 11-ci sinfi bitirərək müvafiq olaraq şəhadətnamə və attestat alıb. Gülşən Aslanova, Ruslan Herayev, İlkin Əlibəyli, Şəki.